Kızınızın şekli. Beş ay evvel kızınız. Ben. Oy ben. Ne güzeldi bu el. İlahi. Aman Allah. Can ayana. Necə məsum. Allah sizə səbir versin xanım. Həqiqətən yəni dəhşət. Sona 5 ay bundan öncə ölüb deyəcəyim, çünki mən deyə bilmərəm onu öldürüblər. Zöhrə xanım. Bəli. Ağır ittihamdır. Bəli. Bəli. Mikrofonu yaxın tut. Bəli. Özgözəm xanım, bəli. Dözəmmirəm. Bilmirəm, qonşular dedi ki, əri öldürübdü, amma dodağında dırnaq izləri var idi. Dodağında dırnaq izimi vardı? Bəli, bəli var idi. Ekspertiz olmadı mı? Olundu. 9 gündən sonra çıxartdı. Nə vaxt ölmüşdü qızınız? May, iyulun 16-sında başladım. Hə, bəli. İyul 15-i gecə ölüb. Bəli, gecə saat 11-in yarısında öldürüb. Gecə saat 11-in yarısında öldürüb. Bir saniyə. Bəli. Gecə saat bəli. Necə? 11-in yarısı. Bəli, 11-in yarısı. Ayın 15-i gecə qızınız bəli. Niyə ölsün ki? Ürəyimi ağrıyırdı. Heç bir yerində bir problemi birdən yox. Birdən durduğu yerdə niyə öldü? Bilmirik. Mən yaxşı, ekspertiz oldu mu? Bəli. Ekspertiz anı rəyi? Vermədilər bizə. Yaxşı, tamam, valideynə məlumat verirlər. Rəydə nə yazılmış? Dedi ki, çürümə tez getdiyinə görə ölüm səbəbi təyin olunmur. 9 gündə müəllim. 9 gündə çürümə. Səhran bəy, 9 gündə. Ekspertizə rəy mütləq ailə üzvlərinə təqdim olunmalı idi. Vermədilər. Mütləq. Özü də xoş gəldim xanım, düzdür, mən patoloq anatom deyil, amma biz patoloji anatomiya keçmişik də, biz bilirik ki, 9 gündə özü də nə, bu nə oldu ki, bu iki daşın arasında çürümə başlayıb. İllər sonra ölümün səbəbi. Dəhşət, dəhşət. Mən ona görə xanıma inanmağa meyilliyəm. Yaxşı, deməli 9 gündə dönəcəyik bu məsələyə. 9 gündə ekspertizanın rəyi və meyit çürüyüb, ona görə heç bir şey təyin olunmayıb, dəqiq olmayıbdır. Ona görə də gərək insanlar bir meydiniz, bir şey olanda mən bir dənə Elşada ona görə təşəkkür eləyirdim ki, bu Ağcabədi hadisəsində Elşad bütün şəkilləri çəkmiş, əlində əldə etmişdi. Səhmədə. Gördüz ölüm, şübhəniz var, çəkin şəkili. Bəli. Çəkin ki, əlinizdə fakt olsun ki, bugünkü bəli. Günün siz o faktı çıxardasınız orada. Qızınızın məsələsinə dönəcəm, amma mənə bir dənə bir şey deyin. Əri ilə münasibəti necə? Pis. Pis, niyə ayırmırdın? Gətirirdim, gedirdi. Çay qalırdı, 10 gün qalırdı, 20 gün qalırdı, bir deyirdi. 3 uşaq var. Həyat yoldaşı hanindi? Hər bir yaxşı, heç olmasa mənə bir sözü deyin. Yəni, bu qızın ölüm səbəbi nə oldu da, yəni, nə oldu? Bilmirik. Adın nə qoydular? Adın nə qoydular, yaxşı. Heç nə, ölüm səbəbi bilinmir tez çürüdüyünə görə, 9 gündə. Vallahi elə. Ay xanım, ayın 15-də qızın öləndə səni ər evi çağırıb nə dedi? Dedi, qızın niyə ölüb? Mən özüm götürdüm qızımı, onlara vermədim. Ay xanım, özüm verməyə, amma ər evi səni çağırıb nə dedi, zəng eləyib nə dedi? Onlar deyir ki, şəkəri var idi, xərçəng idi. Boy. Şəkər... Bunu ekspertiziyə aid bilirsin, heç nə... Bu xəstəliklərdə məlumatınız var idi? Heç bir şey yoxdur, xanım, heç nə yoxdur. Təcrübə yardım filan çağıran olmadı. Çağırıblar, hamısı polis də olduydu, hamısı orduydu. Rəy nə oldu? Təcrübə yardım dedi, bu uşaq nədən dünyasını dəyişib? Deyir, rəy yatıb, biz də bilmirik, sonra qonşular dedi. Hamısına yazdılar. Dəhşət.